Şəkildən lazımsız insan və əşyaları necə silmək olar? Bildiyiniz kimi bu özəllik bir sıra flaqman smartfonlarında və bir sıra yeni orta büdcəli smartfonlarda var. Lakin aşağı büdcəli və köhnə smartfonlarda yoxdur. Bu videodan sonra artıq kimlər Google Foto tətbiqini istifadə edirsə, demək olar ki, onların hamısında olacaq. İlk öncə nə etmək lazımdır? Əgər Google Foto tətbiqi varsa, daxil olursunuz Play Market-ə. Yeniləməsini edirsiniz, əyilləmə etməmisinizsə. Yoxdursa, quraşdırırsınız. Sonra Google Foto tətbiqini açırsınız və buradan hər hansı bir şəkli seçirsiniz. Aşağıda redakt edin bölməsi. Əgər ilk dəfə quraşdırmışsınızsa, sizdə alətlər bölməsi olmayacaq. Bir qədər gözləyin, 15-20 dəqiqə. Google Fotonu arxa fondan təmizləyin. Və sonra yenidən daxil olan kimi burada seyirli pozan deyilən bölmə açılacaq. Daxil olursunuz bu bölməyə. Burada avtomatik gördüyünüz kimi insanları seçdi. Gəlin burada avtomatik silək. Əgər buradakı şəkildə silmək istəsəniz, sadə seçməyiniz lazımdır. Və gördüyünüz kimi avtomatik silindi. Əşyaları da silmək istəyirsinizsə, sadəcə seçin. Budur dostlar, bu özəlliyi barəsində sizə verəcəyim məlumatlar bu qədər. Video faydalı oldusa, videonu bəyənin və səhifəni izləyin.